Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mütəxəssislər Rumıniyanın şərqindəki Vranza seismik zonası ilə bağlı xəbərdarlıq edib. Biqaz Sfera Azastinadan bildirir ki, söz gedən ərazidə toplandığı iddia edilən tektonik gərginlik seismologlar arasında müzakirə obyekti olub. Qeyd edilib ki, zənzələ baş verərsə, bu Ukraynaya, o cümlədən Rusiyanın cənubu, Türkiyə və ona bitişik ölkələrə də təsir edəcək. Seismologlar hələ ki, mümkün fəlakətin vaxtı ilə bağlı heç bir konkret məlumata malik deyirlər. Mütəxəssislər dağıdıcı zəlzələnin 2-3 ay və ya 2 ilə mümkün olduğunu deyirlər. Prinsipcə, Vranza zonasında güclü zəlzələlər baş verir və bu, xeyli uzaq məsafələrdə hiss olunur. Orada ən güclü zəlzələ 1976-cı ildə olub. Ondan əvvəl isə 1802 və 1940-cı illərdə super zəlzələlər baş verib.